Bugün futbol üzrə Azərbaycan Kubokunda 8-də 1 final mərhələsinə yekun vurulacaq. Son gündə 2 oyun keçiriləcək. Neftçi Bakıda Qarabağ Lökbatanı qəbul edəcək. Günün ilk görüşü tarixi hadisənin yaşanması ilə əlamətdar olacaq. Çünki Qarabağ MOİK görüşü Xankəndidə təşkil olunacaq. Ağdam təmsilçisi ilə hərbiçilərin dueli işğaldan azad edilmiş ərazilərdə 30 illik fasilədən sonra ilk futbol maçı olacaq. Axırıncı dəfə 1993-cü ilin mayında Qarabağ Ağdamın İmarət stadionunda Tovuzun Turan klubu ilə qarşılaşıb və 1-0 hesablı qələbə qazanıb. Xankəndi şəhər stadionunda keçiriləcək Qarabağ MOİK oyunu saat 14-də start götürəcək. Görüşü işıqlandırmaq üçün Xankəndiyə yollanan media mənsubları arasında Kəpəz televiziyasının əməkdaşları da var. Hazırda həmkarımız Vətən müharibəsi veteranı Orxan Cəfərzadə bizimlə birbaşa bağlantıdadır. Hər vaxtın xeyir Orxan, ən son məlumatları səndən eşidək. Salam Ramin, hər vaxtınız xeyir olsun. Bildiyiniz kimi biz Azərbaycan Kubokunun Qarabağ MOİK oyunu üçün Xankəndiyə ezam olunmuşuq. Hazırda arxadan da göründüyü kimi qələbəlik sezilir. Bir çox kateqoriyada olan insanlar, idmançılar, müharibə veteranları, şəhid ailələri, idman ictimaiyyətinin, həmsinin futbol ictimaiyyətinin nümayəndələri, media nümayəndələri burada iştirak edirlər. Bu oyunu işıqlandırmaq üçün, bu oyuna baxmaq üçün, bu oyunu seyr eləmək üçün işğaldan azad olunmuş Xankəndi şəhərinə təşrif buyurublar və artıq bir neçə, belə deyək də, bir saatdan biraz artıq qalıb oyunun başlamağına. Onu nəzərinizə çatdırım ki, simvolik olaraq bugün oyunu idarə edən hakimlər heyəti də vətən müharibəsi iştirakçılarıdır. Onlardan dördündən üçü torpaqlarımızın azadlığı uğrunda döyüşlərdə iştirak ediblər. Bir məlumatla diqqətinizə çatdırım ki, işğaldan azad olunmuş ərazilərdə ilk futbol yarışıdır bu. Əvvəl işğal dövründən əvvəl sonuncu olaraq məhz Qarabağ Turan Tozla sonuncu oyunu Ağdamda keçirmişdi və indi də məhz Qarabağla işğaldan azad olunmuş ərazilərimizdə ilk oyun məhz Qarabağın iştirakı ilə keçirilir. Hələlik bizdən bu qədər. Çox sağ ol Orxan, dəyərli məlumatlar üçün təşəkkür edirik.